Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Tarqovuda qəribə görüntü, ərəb turist. Paytaxt Bakının tam mərkəzində qeydə alınan görüntülər diqqət çəkib. Milli Az bildirir ki, yayılan videoda ərəb olduğu deyilən turistin yerlə sürükləndiyi görülür. Gənclərin niyə belə atması maraq doğurub. Sözü gedən görüntülər sosial şəbəkələrdə müzakirə mövzusu olub.